Sabahınız hayır olsun. Sizi selamlıyorum. Koblenz Köln yollarına. Köln yolunda. Almanya'nın güzel yolları. Yüzümüz hangi tarafa gideceğiz inşallah? Belçika tarafı. Bugün de Murat'la Belçika tarafa gideceğiz. Yedirdiyle ben de götürücü bir gedek gezek. Ben de maşını aktarırım. Məlum məsələdir, bura gəlmişik həm ziyarət, həm ticarət eləməyə. Yaqub Zurubçu da oxuyur. Dəniz mahnısı. Bizdə dəniz yoxdur, amma gözəl yollar var, qəşəng yollar var, çaylar var. Yəni görünəcə təmiz yollar. Qəşəng yollar, Şuşa kimi. Keçki başına getmiş ama. Ətraf mühitdən təcrid olunmuş yollardır. Yaxşı havadır. Yaxşı havası var, həqiqətən də. Mən təsəvvür eləməzdim ki, Qarabağ zonasının havası kimi, nətər deyim, belə gözəl torpaqlarımız kimi. Çoxdur, neşə, təbiət çox gözəldir. Kəndlərdir. Təsəvvür elə bilməzdim. Qabaq-qabaq kəndlər var. Bunda kəndlərini ağaçdan qoymur görsən mənə. Burada yolun qıraqlarında parklardır, dayanıb dincəlmək üçün, tır parkları, maşınlar parkları, maşınlardır. Sağında, solunda istirahət yerləri, ailə bütüşüb rahat dincəlmək üçün. Çoxdur, zavodu fabrika, həqiqə çoxdur da, mən belə də bu qədər zavod fabrika olar. Çoxdur, dəhşətdir. Elə bir götürək ki, bir dənə kəndin ərazisində və qədər 20 dənə zavod var. 50 dənə zavod var. Nə bilmək, təsəvvür edirsən ki, bir dənə bir balaca yerdə dayanırsan, burada biri, burada biri deyə elə baxacaq. Qarşıda deyə görsənir, bax. Nədir, beton zavoda da oxuyur. Hədi, saldım. Sədə nə edirlər? Ən əsası? İşdəyəm, hə. Maşın satışı yerlərdir, bana Mercedes-lər, BMW-lər. Sowieso telefon ötüsü qalırsın, ama zinzik onu... Murat, burada ən çox sevdiyim sən olub yollarda, düzdür, yollar çox rahatdır indi, bəzi yerlərdə düzdür, remont gedirir. Ən çox sevdiyim odur ki, birinci dərəcəli yola çıxanda, ikincidən birinciyə çıxanda, sən gözləmirsən. Bəli. Məsəlçün, sən öz xodunla gedirsən, yola davam edirsən. Bəli. Gəlirsən, gəlirsən, qəşəcənə bəsən, bax görürsən, qıraqda xət görsənir. Gəlir, çıxırsan, gör, sənin nə qədər şansın var, sən həmin 80-100 sürət alırsan, sən ani müəyyən bir məqamda çıxırsan orada, sən durub gözləmək söhbəti yoxdur, baxdın getmir. Yəni, məcbur çox rahat. Burada, hamısı zavod, fabrik, bax orada, piltələrdir, beton piltələr. Təbiət çox qəşək. Bizdə Kürdəmirdən, əbiləm, ucarda o qədər boş yer var ki, amma burada boş yeri qoymurlar, hamısını əkirlər. Burada deyək, qıraqda vesabes olağı yerlərdir. Hamısı çıx rahat özün üçün git. Qıraqda alternativ yollar var. Sən belə yollar görmürsən də. Elə bunu bir dənə qoyarıq belə YouTube-a. Özələnələ. Hatta ya sən, Murad, ora pambıqsa dəkdilər, çəkənmədim, ey. Deyirəm, pambıqdır, pambıq. Dağılıq çöldür. Ha, qızım, qara qızım, ey. Orada traktorla nəsə əkirlər, becərirlər, bilmirəm. Sağa bax. Burada nəsə, ha, traktorla nəsə yığılır. Sən nədədir, pambıq oşuyur, hə? Şuna yox, çoxum kartof yığırlar, nə yığırlar, hə? Bu nədir, bu kəh? Məncə bunu YouTube-da çəkmişdir, hə, Azərbaycanlılar? Məncə bu tırpdır, evdə sən. Çoxumdur, çoxumdur, zat, bax, onu oxşuyur. Kələmdür, çoxumdur, ya tırp olacaq. Bəlkə, bəlkə qarqıdana qarşılardır. Ay, qoy bir qarqıdana, qarqıdana da qarqıdana o uzundur. Bəlkə doğruyurlar da burada. Yox, yox, bu şeydir. Çoxumdur, ya tırpdır. Karın olsa sahibə baxardıq. Orada da şeydir, külək enerjisindən istifadə olunur.
Lan fırlanır enerji yığır. Demərim mənə maraqlıdır ki Murad sən bir dənə xarici maşına mahniyə qulaq asmırsan da. Yox. Sən gələcən Almanda böyüyəsən. Sən bir dənə Azərbaycan xarici mahniyə qulaq asmadı bu kişi qardaş. Xeyr. Ancaq sevinirəm belə gənclər, cəmaət, belə insanlardan sevinirəm. Sağ ol. Ənənələrimizi yaşadırlar. Həqiqə harda olsa Azərbaycanlıdır. Bağa gəzirlər Almanlar. Alacıda Kölün tərəfə gedirik. İnşallah yəqin ki bu günlərim gedib gəzərik. Bel çıxanda görərik. Firmalarda. Murad, bax, hə, Murad deyirəm bir dənə Nemes ola, bir qoca Nemes sat. Gedək deyə vala, bu maşını götür apar. Bu da hətta daş tikintisi yerdir. Qum, sement, nə bilim. Vurfel, Vurfel. Şirkətin adı yəqin. Burada da bu yolları görsən narahatdır. Demiyək də yollar da superdir. Arada bu narahatçılıqlar da var. Kənd arası da yani olar. Dedim məsələn. Hamısı şirkətdə. Bura yük verəsən. 5-ə. 5-ciyə. Bu navigator. 3-dür. Bura 5. Bura ya da daşıma şirkət. Mən isə qazı boyunca da. Şey deyir o. Katılavan. Ha. Ha, çənlər də bunlar hamısı.